Bu adam soyuğunun kassanın çöl divarından gizli şəkildə edəcəyiydi. Bu bank kasaları düşündüyündən də qorunaqlı idi. Hər bir kassa üç təbəqəli metal vasitəsilə düzəldilmişdi. Çöl divarı qalın ağır metal idi, iç divarı isə bir az daha nazik bir metal və iki metal divar arasında isə siqnalizasiyanı işə salacaq qletka var idi. Adam su kanalizasiyasından kəsib soyacağı kassanın yanına gəldi. Zətfli dairəvi dirəllə divarı və arxasındakı kassanın çöl metalını kəsəcəyi idi. Amma siqnalizasiya qletkasına toxunmamaq üçün ehtiyatlı olmalı idi. Sonunda divarı yerindən çıxardı, bəs qletka sonrakı nosi iç metal. Adam bunu da planlamışdı və sevgilisinə əvvəlcədən müştəri kimi banka göndərmişdi. Sevgilisi adamın indi açtığı bu kassaya bir qutu qoydurmuşdu. Sadə görünüşlü bir qutu idi, amma əslində kəsizici lazerlə təchiz olunmuşdu və lazer də işə düşüb iç tərəfdən nazik metallı kəsdilər. Sonra adam incə bir borunu kletkadan içəri saldı. Diqqətli olmalı idi. Anı kiçir bir səhv etsə boru kletkaya dəyib siqnalizasiyanı işə salacağıdı. Boru vasitəsilə kassanın digər tərəfindəki kilidin üstünə hidroflorik turşu töküb kilidə də reaksiyanın qapağına səzə.